Şərq dövlətlərinin sürətli inkişafı ilə Qərbin dünya üzərindəki vahid hegemonluğu sarsılmağa davam edir. Fransanın ardınca Amerika Birləşmiş Ştatları da Afrika və Yaxın Şərqdə nüfuzunu itirir. Onların itirilən üstünlükləri isə ya Çinin, ya Rusiyanın, ya Hindistanın, müəyyən mənada isə Türkiyə, İran və Braziliya kimi ölkələrin əlində cəmlənir. Dünya ağalığı uğrunda mübarizə kəskinləşdikcə isə dövlətlər bloklaşmağa doğru yol alır. Düzdür, hələ tam şəkildə bloklaşmalar formalaşmayıb, ancaq bunun ilkin şərtləri formalaşmaqdadır. Hazırda bloklaşmalar şərq və qərb şəklində ön plana çıxır. Maraqlıdır, şərqlə qərbin qovşağında yerləşən Türkiyə tərəfi seçimini necə edəcək, şərq yoxsa qərb blokunu seçəcək? Paraleldəyik. Əvvəlcə qeyd edək ki, hər nə qədər ABŞ, Rusiya, Çin, Britaniya qədər dünya siyasətində əsas faktor olmasa da, özünün tarixi önəmi, çağdaş gücü və regional əhəmiyyəti ilə Türkiyə, Yaxın Şərq, Afrika, Qafqaz və müəyyən mənada Orta Asiya, Şərqi Avropa və Afrikanın siyasi həyatında baş verən olaylarda iştirak edir. Hətta Yaxın Şərqin əsas regional aktoru Türkiyədir. 1960-1990-cı illərdə Türkiyə özünün regional söz sahibliyini itirmək təhlükəsi ilə üz-üzə qalmış, xarici agenturaların təsiri ilə dövlət öz xarici siyasətini qərb mərkəzli formalaşdırmağa məcbur olmuşdu ki, bu da rəsmi Ankaranın gücünü sərhədləyirdi. Türkiyə öz maraqlarından çox qərb dairələrinin nazı ilə oynamağa məcbur qalırdı. Kipr hərəkatı Türkiyənin silkələnməsi, özünə gəlməsi prosesini başladan ilk real milli oyanış hadisəsi oldu. Rəcəb Tayyip Erdoğan iqtidarının formalaşmasından sonra isə Türkiyənin qərb mərkəzli asılılığı xüsusilə son illərdə azalır. Hətta Türkiyənin gələcəyini qərb mərkəzli siyasətdə görənlər artıq həyəcan təbili çalmağa məcbur qalıb ki, amandır, qərb olmadan Türkiyə olmaz. Bu yanlış yanaşmalara baxmayaraq, hazırda Türkiyə qərb və şərq mərkəzli qütübləşmələri öz milli maraqlarına görə istifadə etməyə başlayıb. Əslində, Türkiyə qərb yoxsa şərq blokunu seçəcək sualının cavabı da elə budur. Türkiyənin tarixi, milli və regional üstünlükləri imkan verir ki, rəsmi Ankara hər hansı bloku seçmək yerinə özü yeni blok formalaşdırsın. Bu blok iki formada formalaşdırıla bilər, Müsəlman Birliyi və ya Türk Birliyi şəklində. Müsəlman Birliyinin formalaşması daha böyük və geniş coğrafiyaya yayılacaq güc mərkəzi ola bilər. Amma bu çox risklidir. Ona görə ki, Anadolu türkləri hələ Osmanlı dönəmində müsəlmanları vahid bayraq altına toplamış, ancaq Səduyədə, Fələstində, Suriyadakı xəyanətlərlə sarsılmış və nəticədə 600 illik imperiya parçalanıb tarixə qərq olmuşdu. Yaxın keçmişdə də müsəlman birliyi formalaşdırmaq niyyətlərinin acı nəticələri ilə qarşılaşmışıq. Məsələn, Misirdə müsəlman qardaşları hərəkatı qısa zaman üçün iqtidarı qazanmış, amma yenə qərb meyilli addımlar və niyyətlərlə yenik düşmüşdür. Müsəlman birliyini isə etnik ərəb dövlətləri olmadan qurmaq qeyri-mümkündür. Türk birliyi daha effektiv görünür. Çünki Türk birliyi həmçinin müsəlman birliyinin formalaşmasına şans verir. Bütün müstəqil Türk dövlətləri dini inanc baxımından İslam dövlətləridirlər. Digər İslam dövlətləri də səmimi olacaqları halda Türk birliyində təmsil oluna biləcəklər. Hətta Pakistan tərəfi indidən Türk birliyində təmsil olunmağa maraq göstərir. Onu bizlərlə birləşdirən cəhət isə Türk olmaqdan ziyadə müsəlman kimliyimiz deyilmi? Üstəgəl, qurulacaq birliyi dini kimliklə məhdudlaşdırsaq, Macaristan kimi effektiv tərəfdaşı özümüzdən uzaq sala bilərik. Ona görə də Türk birliyinin həm Türk-İslam sintezini formalaşdırmaq üstünlüklərini, həm də digər dinləri təmsil edən dövlətləri öz tərəfdaşımıza çevirmək fürsətlərini nəzərə almaq lazımdır. Rəsmi Ankaranın şərq-qərb qarşı durmasına alternativ yeni güc bloku formalaşdırması üçün Türk birliyi daha effektiv görünür. Türkiyənin son illərdəki addımları da məhz buna hesablanmış görünür. Türk Dövlətləri Təşkilatı. Eyni zamanda Türkiyənin Türk dünyası ilə artan əlaqələri məhz bu niyyətlərin simgəsidir. Azərbaycan tərəfinin də Türk birliyinin formalaşması üçün son illərdə atdığı addımlar Azərbaycan-Türkiyə müttəfiqliyinin ortaq nəticəsi kimi önümüzə çıxır. Beləliklə, Türkiyənin məqsədi nə şərqin, nə qərbin tərkibində sıradan aktor olmaq deyil. Ankara yeni güc bloku formalaşdırmaq və şərqlə qərb arasındakı geniş Türk-İslam dünyasını Buddist, ateist və xristiyanların ağalığından qorumaq istəyir. Baş verənlər hazırda şərq-qərb mərkəzli qarşı durmanın bizlər üçün yeni fürsətlər doğacağını göstərir. Türk dünyası isə əsrlərdir etdiyi səhvlərdən dərs çıxarıb. Növbəti paraleldə daha güclü Türk dünyasından danışmaq diləyi ilə sağ olun, salamat qalın.